bura yani evimizin dağıntıları qalıb. Ə, biz bura Azərbaycan və Türkiyənin bayrağını vurmuşuq. İndi vururlar əmim uşaqların biri Tağ, biri də Vüqar. Mənim böyük əmim uşaqlarımdır. Və həqiqətən deyirəm, Azərbaycanın demə olardı ki, Naxtəvan xarici, hər yerin gəzmişəm, həm atamla, həm təkbaşına indiyə qədər gəzmişəm. Bunu da əvvəlki videolarımda qeyd etmişəm. Amma ə, Təbii ki, işğaldan əvvəl olmuş yerləri gəzməmişdim indiyə qədər. Müharibə dövründə gedib gəlmişdim, amma sadəcə yollarla getmişdim. Və müharibədən sonra ilk dəfədir ki, ə, yoldan qırağa çıxaraq, təbii ki, ə, qurumların, dövlət qurumlarının icazəsi ilə ə, kəndimizə baş çəkmişəm və bunu yaşatdığı hissə sizə mən deyim. Nədir bu? Deməli, bizim ə, kənd ümumiyyətlə bütün torpaqlarımız 30 ilin işi altındadır. Ə, və mən doğlanda 2000-ci il doğulandan bəri, ağlım kəsəndən 5-6 yaşından bəri Evdə valideynlərim kənd haqqında danışmağa başlayıb. E, mən kəndi görməyə görmüyəm. Kənddə əhalisinin e, ümumi xüsusiyyətindən, kənd əhalisinin zarafatlarından kimin evi hardadır, kim kimə qonşudur, kim kimindən qohumdur, ümumiyyətlə kim harda oxuyub, harda işləyib, indi nə vəzifədədədir, kim Füzulidə hansı adla tanınır, kün Füzuldə bizə qohumdur, kimin ümumiyyətlə hər şeyi valideynlərimdən, qohumlarından, əmilərindən, dayılarından eşitmişəm. İndi faktiki olaraq ayanı şəkildə öz gözlərimdən görürəm və bu da həqiqətən böyük bir xoşbəxtlikdir. Bu xoşbəxtlikdə biz borcluyuq şəhidlərimizə, qazilərimizə və müharibədə iştirak edən 100 minə yaxın bütün insanlara təşəkkürümüzü bildirirəm. Sağ olun. Həqiqətən ki, bu